Gönlümde yaşadıb könül varını, sazımı eşkinlə çalmışam usta. Aylarla oxuyub qoşmalarını, illərlə xəyala dalmışam usta. Bağlanıb varlığım qıfıl bəndinə tilsimdir, sehrindən qaça bilmirəm. Bağlama demişəm bircə bəndinə, bir ömür qoymuşam, aça bilmirəm. Ürəyin yanıcı tellərə düşüb, cina silmələnib, təcnis toxunub. Yazıya düşməmiş, dillərə düşüb, ellərin dilində əzbər oxunub. Sən elə qatınsan balıq aymağa, dadan ləzzətindən doymur ay ustad. Sözün şöhrətini elə oymağa, hamı sənin kimi yaymır ay ustad. Baxdım yaratdığım misraya bəndə, nə mimar işidir, nə zərgər dedim. Dilim söz tutanda, ağlım kəsəndə, Ələsgər çağırdım, Ələsgər dedim. Qurban əmi! Kim də bala? Mənəm Qurban əmi. Hə. Xoş gördük. Baho, xoş gördük. Qurban əmi. Hə. Sizi evimizdə gözləyir atam. Dedi ki, get çağır Qurban əmini. Qonşuda məclis var, gəlsin bu axşam. Unudaq dünyanın dərdi qəmini. Deyirlər, məclisə bir aşıq gəlib. Cansıza can verir sehirli sazı. Elə bil dünyaya yaraşıq gəlib. Sözü, danışığı, səsi, avazı. Oğul, aşıq kimdir? Əmi, alıdır. Alıdır? Alıdırsa onda nərəsi dağları yerindən oynatmalıdır. Həm şeirlərin sirdaşı, yarı. Yaxşı tanıyıram o sənətkarı. Sağ ol Qurban əmi. Yaxşı yox. Ay arvad. Ay arvad. Ləngimə. Hazırlaş, tez çıxaq evdən. Gedək yaxşı bir dost məclisinə. Çoxdandır bir toyda oynamıram mən. Gərək gözüm doya, könlüm isinə. Qoy xoş gün getirsin elin hər toyu. Yarısın dünyada hamının yarı. Biz ki toy görmədik ömrümüz boyu. Özgə toylarında görünək barı. Allah bir oğlu çox gördü mənə. Sinəmaz görmədi dağı fələkdən. Çox sual vermişəm gəlib gedənə. Yarayan oldu mu yarı fələkdən? Ay qızım! Ay qızım! Sən burada yer yumuşa bax. Qoy gül ətri gəlsin görülən işdən. Güllərə fikir ver hər şeydən qabaq. Baxım, rahat olun qaydanda mən. Ələskər! Ələskər! Nə Qurban əmi? Muğat ol qapı bacadan. Yığ bağın otunu, yağış vurmasın. Yaxşı Qurban əmi. Ələskər! Bəli. Tufan olacaq. Yaman bir tufan. Bağlı tayaları yer uçurmasın. Baş üstə Qurban əmi. Arxain ol. Gedək dost məclisinə.
İki sevgi bir araya gələndə həsrət qucaqlaşar, qol ləzzət çəkər. Ortalıqda işvə, qəmzə, naz olar. Zimistan tərində xal ləzzət çəkər. Əsgər də eşq oduna alışır, göz gözə baxanda halını soruşur. Yar ki yara həsrətlə qovuşur. Dodaq buğsa içir, dil ləzzət çəkir. Laylasını bol elədi ələskəri doğan ana, söhbətini bal elədi ələskəri doğan ana. Bir örgətdi, 100 örgətdi, doğru dedi, düz örgətdi, kəlmə kəssi, söz örgətdi, ələskəri doğan ana. Sözümüzün binasıdır, ocaq olub yanasıdır, şairlərin anasıdır, ələskəri doğan ana. İstər qara çəkdir, istər qul elə. Qoymuşam əmrində qol, incimərəm. Həsrətindən məcnun oluram səhrədə. Can alansam, canım al, incimərəm. Nə dara çəkdin, nə qul elərəm. O zərif könlümü yar, incitmərəm. Belə ki sevgimə baş endirmisən, qeyrəti kistirib, ağır incitmərəm. Həsrətindən saralıbam, solanam. İzin versən yar, başına dolanam. 50 yol çapılam, 100 yol talanam. Bir şey deyil dövlət mal, incimərəm. Qoymaram istəyim yolundan dönə. Arzular sevgiyə, istəklər sənə. Gün kimi doğaram mən dönə-dönə. Yağdırıb başına qar, incitmərəm. Ələskərəm, yandım eşq ataşında. Gözüm qaldı kipriyində, qaşında. Qazdır məzarımı çeşmə başında. Sal sinəm üstündən yol, incimərəm. Ömürlük ömrümü tapşırsan qəmə. Sinəm tab gətirməz dərdə istəmə. Göz gözdən yayına, əl-əldən çıxar. Təbib ol, sinəmi yar, incitmə. Sinəmdə ürəyim daşa dönməyə. Ey mənim könlümü maralı qoyma. Sənsiz xəzəl düşər ömür bağçama. Eşkimin yolunu qaralı qoyma. Sirrinə sözünə qurban ələskər. Yadlar fikrimizi bilə qoymaram. Göz gözdən yayına, əl-əldən çiçək. Dodaq həsrət qala dilə qoymaram. Beyni od düşsə başı yandırar. Üzümü gözümün yaşı yandırar. Həsrətim alışar daşı yandırar. Ürək ürəkdən aralı qoymur. Yaşadım həyalı, gəzdim pərdəli. Qoymadım yaxamdan tuta dərdəli. Tuta əllərimdən bir namərdəli, döndərə eşqimi külə qoymaram. Təbibsən, əlacım yalnız səndədir. Sənsiz onu bil ki, can kəfəndədir. Məhəbbət əhlidir, sevən bəndədir. Yaşat aşıqini, yaralı qoyma. Sənsiz heçə dönsün qədrim, qiymətim. Yem olsun quşlara, yem olsun ətim. Öldümsə məzardır payım, qismətim. Qaldımsa visalı ilə qoyma. Yerin qulağı var, göyün gözləri. Eşqi günəş duydu, torpaq eşitdi. Dayan marxayın anazlı pəri sirrini suyaydı. Qulaq eşitdi. Fürsət əlindən heç verərdimi? Daşlar da qəlbinə yazdı bu səsi. Yaşadı ölməyən bir əsər kimi ilk eşqin ilk anı, ilk mənzərəsi.
Daşdan iz elədi, qayanı yardı. Fərəhdən suların köksü qabardı. Bulaqlar çaylara xəbər apardı, ürəklə dilləndi. Sevir Ələsgər. Açdı bol əlini bağların barı. Güllərə muşluq payladı arı. Zirvədə durmadı zirvənin qarı, əridi, sellədi. Sevir Ələsgər. Sevinci sayılıb gəlmədi saya. Eşidən istədi aləmə yaya. Toz mamır içində təm bir qaya. Gül açıb gülləndi. Sevir Ələsgər. Şər böhtan girməsin gündə bir dona. Xeyir qoy xeyirlə yetişsin sona. Bir göyçə gözəli bağlanıb ona. Ürəklər telləndi. Sevir Ələsgər. Nur yayılır, köz dəmlənir, alı yanır ocaq kimi. Baş indirir telli saza bar gətirən budaq kimi. Məclis elə sehirlənib, bircə kəlmə dinən yoxdur. Od götür, ürəkləri alışan var, sönən yoxdur. Alı gördü belə geçsə, bəssi deyən olmayacaq. Kim istər ki, belə yerdə istisini kəssin ocaq? Dünya görmüş Şamil Ustad cilovladı həvəsini. Sazı qoydu bir tərəfə, biraz dərdi nəfəsini. Elə bu vaxt izin alıb söz istədi bir nəfər. Şamil Ustad, məclisdədir öz balamız Ələsgər. Neçə vaxtdır ellər gəzir onun sözü, söhbəti. Söz deməkdir, oxumaqdır ilahidən qisməti. Bu dünyanın hər sifəti ona yaxşı tanışdır. İmkan olsa, oğlun kimi onu dindir, danışdır. Belə ki sənətə vurğunluğun var, de görüm hardandı səndə bu həvəs? Cavan ürəyini ay eşqi bahar, yolların yoxuşu qorxutmurmu bəs? Ustad, mən gələndə dünya özünə evdə saz adlanan qüdrət görmüşəm. Baxıb çeşmələrin qaynar gözünə könlümə varlığa heyrət görmüşəm. Ürəkdən keçəni baxışdan duyan, hikmətə başını əyən görmüşəm. Atamı saz çalıb şeir oxuyan, anamı bayatı deyən görmüşəm. Belə bir ocaqda pərvazlanan kəs müqəddəs sənətə yad ola bilməz. Əhsən kəmalına, ehtiramına, səndəki bu ağıl, bu ucalıq var, çatarsan ən böyük arzu kamına. Mənim alqışımı eşidər göylər, üzünə xeyirlə açılar səhər. Hikmətlər, kəlamlar, nurlu səhərim, hər ustad dünyası ölüməz əsərim. Nağıllar, dastanlar, varım, xəzinəm, dolub boşaldığı can, qaynayır sinəm. Mənim də sevdiyim sözdür, şeirdir, onunla ucalır, gözəlləşirəm. Könüllər açanda sözüm, söhbətim, elə bilirəm ki, ocağım, pirəm. Mən də bir hikməti fikirləşirəm. Köz varsa ocağa çevrilməlidir. Dolu ürəklərdə doğulan eşqin damlası bulağa çevrilməlidir. İndidən görürəm o bulağı mən, nəsillər su içər hər qətrəsindən.
Könlüm, kamilləri gəl yadına sal. Elə doğrudan da şiriymiş halı. Döyüş meydanında Koroğlu misal, değiş meydanında şiriymiş halı. Bir aləm açar hər dastanında, silahı asılmaz qıfıl bənd olar. Bircə gün kim qalsa onun yanında bütün ömrü boyu saza bənd olar. Aşığın söhbəti, qışın gecəsi, yenə tanrısı da alı məclisin. Göydə buludları titrədir səsi, tufandır, dalğadır halı məclisin. Qoyar mı gür yanan bu ocaq keçə, elə mi alışıb sinəsində saz, ağ kilsə kəndinin bir yanı köçə, xəbəri vaxtında bilən tapılmaz. Heç vaxt unutmaram məziz günüm. Bu akşam dünyaya gelen günümdür. Ulu bir üstadla göz göze durup böyük sevincimi bölen günümdür. Teklifim olsaydı yüreğinizden, size tapşırardım taleyimi ben. O haqda düşünüb darılma qəti. Əlimdən vermərəm mən bu fürsəti. Sən mənim bəxtimə çıxan saadət, ustad şəyirdinə atalıq eylər. Ata-babalardan belədir adət. Olursan bugündən oğlum, evladım, adınla yanaşı yaşasın adım. Gör götür dünyası çağırır səni, baxışdan söz anla, söz götür oğlum. İncilər tükənməz, ümmanlar dərin, dolan bu aləmi, gəz götür oğlum. Qədim bir mahaldır laylamı çalan, bu layla üstündə dil açan ollam. Yollara çıxaram xeyir duanla, uzaq məclislərə yol açan ollam. Oxu nəğməsini təmizin xasın, yarat dastanını, bayramın yasın. Ellərin hikməti unudulmasın, sabahı gözləmə, tez götür oğlum. Şirin bir avazla ucalanda ses, getirer dünyaya yeni bir nefes. Divani, gəraylı, təcnis, müxəmməz, şiirin süfrəsini bol açan ollam. Öyünsün adınla bu yurt, bu torpaq, bəzənsin sözünlə hər dil, hər dodaq. Təkcə mən deyiləm gür yanan ocaq, hər otdan ocaqdan köz götür oğlum. Öryenen, öryeden, gören, götüren, sorağı her yana şadlık getiren, torpağın bağrında çiçeği bitiren, ellerin kalbinde gül açan ollam. Ustadın, şagirdin sözü bir oldu. Bir arzu, bir əməl, bir fikir oldu. Qoca cavanlaşdı, cavan pir oldu, Ələsgər alı ilə görüşən günüm. Toy bayramı idi gözəlin yarın, ətəkdə çiçəyin, zirvədə qarın, açması başladı bağlamaların, Ələsgər alı ilə görüşən günü. Çoxaldı sənətin nuru, ziyası, qazandı ilhamın sözü, mayası, bəzəndi göyçənin daşı, qayası, Ələsgər alı ilə görüşən günü.
Dərəyə çiskin çöküb, dağ başında duman var. Dünyanı qarışdıran qarışıq bir zaman var. Zalim cəllad əlində qəlbinə qan daman var. Göyçə gəlin köçürür Məhərrəmin evinə. Eşitməsin qulaqlar belə söhbət, belə saz. Heç gözlər görməsin belə qəmzə, belə naz. Girdim yar bağçasına, ağlayan çox, gülən az. Göyçə gəlin köçürür Məhərrəmin evinə. Onun şəvrəyi sınıb tökülüb gedir. Ömrünün sarayından divar sökülüb gedir. Qaməti yumaq olub qəddi bükülüb gedir. Göyçə gəlin köçürür Məhərrəmin evinə. Ayım çıxmaz, günüm doğmaz, bəxtim açılmaz. Qəlbim getmir, gedən ancaq ayaqlarımdır. Çətin dinər ürəyimdə qırılan bir söz. Solan ömrüm, batan səsim, itən yarımdır. Arzularım bir quş kimi qanad açardı. Yerə göyə sığışmazdı həvəsim mənim. Taleyimin nə bəxtəvər günləri vardı. Qalıb indi bir quruca nəfəsim mənim. Ağıllısı, dəlisi, qocası var, gənci var. Ağsaqqalı, cavanı, şuluğu var, dinci var. Hələ çox dəryalarda batıb gedən inci var. Üzə çıxarmaq üçün insan, o insan deyil. Hələ qalır dünyada əsli kərəm dünyası. Hələ sürür hökmünü həsrət vərəm dünyası. Qəm üstündə köklənib, zildədir qəm dünyası. Sevincə çatmaq üçün dövran o dövran deyil. Ağanın qapısında nələr gördü Ələsgər. Şərbət içmək istədi, zəhər gördü Ələsgər. O məhəbbət gözlədi, ona həsrət verdilər. O mərhəmət gözlədi, ona zillət verdilər. Ancaq onlar bilmədi, bu möhnətin içində, bu həsrətin içində onun şair qəlbinə bir məharət verdilər. Söz demək məharəti, ürəyindən keçəni düz demək məharəti. Gözlərində qoysa da arzusunu, kamını, ondan əsirgəmədi təbiət ilhamını. Səhnəbanı həsrəti artdı, birə 100 oldu. Ələsgər ürəyində kədər, qüssə ömürlük, sevinç ömürsüz oldu. İki bəyin adamı eyni saatda gəldi Ələsgərin yanına. Çağırırdı ustadı hərə öz ünvanına. Çağıran 2 nəfər, çağırılan 1, gedən 1. 2 bağça, 2 bağ, bülbül olub ötən 1. Hansı məclisdə çalsın ürəyinin sazını, kimə bildirsin ustad görən etirazını? Azdımı bu göyçədə, sözü mənim sözümdən tərabətli.
ətirli. Adı mənim adımdan məhəbbətli, xətirli, dünya görmüş sənətkar. Hər çiçəyin öz ətri, hər gülün öz rəngi var. Mən necə eləyim ki, sınmasın ürəyiniz, yetirilsin yerinə arzunuz, diləyiniz. Yox deməyin olarsa. Sizdən təvəqqəm budur. Tək mənim istəyim yox. Bu elin arzusudur. Yola düşüb gözünü, hamı səni gözləyir. Toy evinin alışan, şamı səni gözləyir. Dirilik çeşməsi çaldığınız saz usta. Getməsəniz məclisə, kölgələnib gözümdə qışa dönər yaz usta. Başınızda sənətin qızılı bir tacı var. Bizim elin, obanın sizi görmək, eşitmək, duymaq ehtiyacı var. Heç bilmirəm, nə deyim düşdüyünüz bu hala. Bir danışın, bəylərin oğul uşaq sarıdan kimləri var ay bala? Məni göndərən bəyin 7 oğlu var usta. Mən də ki, qardaşıyam. Onun sevincini də, onun kədərini də mən gərək ömrüm boyu öz çiynimdə daşıyam. Sizi dəvət edirəm ilk oğlunun toyuna. Sizsiz keçən məclisin şadlığı nə, toyu nə? Qoy 7 dağa dönsün bəyin 7 balası. Hər birinə güvənsin bu dağların qalası. Onda mənim səsim də nizam olar, saz olar. İyidi çox olanın yurdu basılmaz olar. Mənim də bəy atamın bircə oğlu var usta. O da qarşınızdadır. Ağlım kəsəndən bəri mənim fikrim, xəyalım dediyiniz kəlamda, çaldığınız sazdadır. Çoxdan arzulamışam. Nə ola, mənim toyumda aşıq ələsgər ola. Eşidən əhsən deyə, duyan bəxtəvər ola. Tək oğul bu dünyada ocağın tək kösüyü, təknənin tək bəyi. 7 oğlu olanın nəyi çatışmır, nəyi? Sizin qalan toyları yenə özüm olaram yaraşığa mindirən. Yenə də sazım olar könülləri sindirən. Gülləndirər 6 igid toyunu oxşaram. Əzizlərəm hər birinin boyunu. Təki məndən inciyən, məndən küsən olmasın. İstəyini azaldan, ara kəsən olmasın. 6 gəlin köçürürəm bir atanın evinə. Yığışar o toylara el, sevinə sevinə. Ay mənim əzizlərim, həqiqi atadırsa 7 oğlu olan kəs, tək oğlun toyuna getsəm, məndən inciməz. Görüşüb ayrıldılar. Qayıtdı bir xəbərlə hərə öz evlərinə. Biri uçdu göylərə, biri cumdu dərinə. Xəbər çatdı yerlərə, hər kəs bildi işini. 7 oğul atası xeyli getdi xəyala. İşin belə gəlməyi düşündürdü kişini. Yolda siz durmayın ay benim balalarım. Bey oğlumdan sıvayı altınız da atlanın. O tek oğul toyuna gel kimi kanatlanın. Yok hayatta kimseden bir korkumuz, pekimiz. Gidin o toya.
Sizin birliğinizle yeddileşsin tekimiz. O da bu şad gününde koy yedi kardeş olsun. Ele meclis geçirin. Meclislerin içinde hamısından baş olsun. Kimse bilmirey pünhan, pünhan öldürür, pünhan öldürür. Kılınsız, tüfeksiz, aman ay, aman ay, aman ay, geden ay, aman ay, aman ay, aman alır canım. Ele kimse bilmirey pünhan, pünhan öldürür. Derdim çoktur indirmeyin Hazarat. Beni bir alagöz ceyran öldürür. Tüfeksiz, kılınçsız alır canımı kimse bilmir. Pünhan, pünhan öldürür. Hiç bilmirəm ey neyləmişəm neylərəm. Elə xəncər al bey bağrım başım teylərəm bir aman aman. Of belə bir canım var ey yara qurban eyləyərəm. Elvədəsin aşıq qurban öldürür, qurban öldürür. Bir canım var yara, aman ay lay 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 leyli kurban eylerim. Ele elvedesine yaşı kurban öldü. Hiç bilmirəm neyləmişəm neylərəm. Xəncər alıb qara bağrım teylərəm. Bir canım var yara qurban eylərəm. El desin aşıq da qurban öldürür. Bir gözələ mehmanam, elə ölməyince çətilganam, soyanam, ölürəm, öldürməm.
anam az beni bir kerpine peykan öldürür, peykan öldürür. Azrail kanlı aman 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 ay geden aman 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 tutmasın anam. Ele beni bir kirpine peykan öldürür. Ələskərəm bir gözələ mehmanam, ölməyincən çətin dönəm usanam. Əzraili qanlı tutmasın anam, məni bir kirpiyi peykan öldürür. Sözün şirin yerində, söhbətin boş çağında, altı oğul dayandı məclisin qənşərində, ustadın qabağında. Bir-bir bəy oğulları nəğməkarın önündə əl sinədə baş əydi. Bu səhnədən, görüşdən yenə qul Ələskərin başı göylərə dəydi. Bildirdilər məclisə, çatdırdılar ustada atanın mətləbini. Silkələdi bu xəbər Ələskərin təbini. Hikmətlər dedi xalqın adətindən, dəbindən, incilər üzə çıxdı dəryaların dibindən. Nə zaman ki insanın əməli, söz, söhbəti xalqın ürəyindəki duyğularla səsləşir, sənətkar ölməz olur, sənət müqəddəsləşir. Aşı olub tərk vətən olanın əzəl başdan pür kamalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mərifət elmində dolu gərəkdir. Əməl mələklər yazar dəftərə.
olmasın verə. Əməlin mələklər yazı dəftərə. Hər yanı istəsə baxanda görə, həqiqətdə bu sevdalı gərəkdir. Böyü ey ürəyim, dünyalar qədər. Sönməz bir ocağın oduna qızım. Ömrünü gününü keçirmə hədər, örgən savadını bu savadsızın. Düşünmək özü də böyük hünərdir. Zərif düşüncələr gəlsin karına. Örgən bu həyatda güc verən nədir, ələsgər fikrinin qanadlarına. Ustad sualına cavab ver, cavab. 7 qara nədir, 7 ağ nədir? Kitab oxumsan nə qədər kitab, 7 bağ, 7 dağ, 7 tağ nədir? Aşıq hardan alıb bu şeiriyyəti? Hikmət dünyasına bu səfər nədir? Nələrə toxunur fikri, niyyəti, 5 bəndin içində 7'lər nədir? Duyub mənasını yerli yataqlı, əvvəlin, axırın, əzəlin, sonun. Bir ömür yaşayıb köklü budaqlı, heç nə nəzərindən qaçmayıb onun. Hər şey düz görüb ağlının gözü, fikri haqdan gələn həqiqət imiş. Onun nəzərində bilmirəm sözü, aşıq üçün ən böyük cinayət imiş. Ancaq həqiqətə bağlıymış canı. Cahilə deyərmiş danışma əbəs. Heyrətə gətirib qoca dünyanı bir hərfi yazmağı bacarmayan kəs. Dolaşıb xəyalı bütün aləmi, kotanı hər yerdə çəkib dərindən. Qüdrətim olsaydı alıb qələmi, bir kitab yazardım hər əsərindən. Sazı bu dünyaya şöhrət elədi, dünyanı sazının telində tapdı. Eşidən vuruldu, heyrət elədi, hikməti ustadın dilində tapdı. Qapanıb qalmadı öz aləminə, coşan ilham oldu, daşan söz oldu. Hikmət dünyasında, söz aləmində ələsgər savadı bir məktəb oldu.